Bugün dünya arenasında müstəqil və öz sözünü deyə bilən ölkə olmaq üçün güclü orduya sahib olmaq əsas şərtlərdən biridir. Öz milli təhlükəsizliyini təmin etmək baxımından Azərbaycan bu sahədə ən uğur qazanmış ölkələrdəndir. Sadəcə o fakt kifayət edir ki, Qərb mediası 2-ci Qarabağ savaşına əsl 21-ci əsrin müharibəsi titulunu vermişdi. Çünki Azərbaycanın bu müharibənin gedişatına təsiri və işlətdiyi taktikaları onlar mat şəkildə izləyirdilər. 44 günlük müharibədə Azərbaycan öz müstəqil tarixinin ən təkmil ordusu ilə döyüşdü. Bütün mövqelərdə Ermənistan silahlı qüvvələrinə ciddi məğlubiyyət yaşadan Azərbaycan haqq və ədaləti döyüş meydanında bərqərar etdi. Bu müddətdə Azərbaycan ordusunda intensiv təkmilləşmə işləri aparılmışdı. Hərbi ekspert Ramil Məmədli bu işlərin konkret nədən ibarət olması ilə bağlı danışır. Təxminən 2005-ci ildən başlayaraq Azərbaycan ordusunun formalaşdırılması istiqamətində çox ciddi addımlar atıldı. Silah arsenalı sahəsində strateji əhəmiyyətli məhsullara üstünlük verildi. Azərbaycan ordusunun raket artilleriya bölmələri artıq pilotsuz uçuş aparatları ilə təmin olundu. Həmçinin Azərbaycanın xüsusi təyinatlı qüvvələrin daha güclü formada formalaşması, bununla paralel olaraq yeni hərbi hissələrin yaradılması və ən əsası isə müdafiə sənayesi sektorunun, müdafiə sənayesi müəssisələrinin yaradılması ilə bu sahəyə böyük töhfə verildi. Azərbaycan ordusu bu mərhələdə öz silah sursatı ilə təsis olunmağa başladı. Güclü müdafiə sənayesinə malik olan ölkələrlə silah və texnikanın satın alınması layihələrini həyata keçirdi. Bütün bunlar ciddi uğurlara gətirib çıxardı. Bunun bariz nümunəsini ilk dəfə 2016-cı ilin aprel döyüşlərində ilk növbədə Ermənistana, sonra isə bütün dünyaya göstərdik. Zəruri əhəmiyyətli taktik yüksəklikləri qısa zamanda nəzarətə götürməklə Azərbaycan ordusu 4 il sonra üçün mesaj vermiş oldu. Lakin İrəvan bu xəbərdarlığı başa düşməmişdi. 2020-ci ildə Ermənistan silahlı qüvvələrini hazırlıqsız yaxalayan ordumuz beynəlxalq təşkilatların yararsız sənədlərindən daha güclüydü. Ümumiyyətlə, silahlı qüvvələrimizin inkişaf dövrünü belə xarakterizə etmək olar. Səngərdə yaranan Azərbaycan ordusu artıq öz imtihanını yüksək səviyyədə verə bildi. Yəni, Şuşanı işğaldan azad etdi, Laçını azad etdi və digər işğal altında olan ərazilərimizi azad etdi və Qarabağda həmçinin Ermənistanla sərhəd bölgədə, şərti sərhəd bölgəsində strateji əhəmiyyətli məntəqələri öz nəzarətinə götürdü, yəni işğaldan azad etdi. Lakin 2-ci Qarabağ müharibəsi bizi əsla arxayınlaşdırmadı. Əksinə, vətən savaşından sonra ordu quruculuğunda daha ciddi və mühüm addımlar atıldı. Prezident Ali Başkomandan İlham Əliyevin göstərişi ilə Müdafiə Nazirliyində komando qüvvələri yaradıldı və onların sayı gündən günə artır. Bu dövr ordumuzun müasirləşməsi, modernləşməsi dövrüdür ki, biz bu həmin dövrü bugün yaşayırıq. Yəni, artıq o Azərbaycan ordusunun tərkibində yeni bölmələr yaradıldı, quru qoşunlar, həmçinin quru qoşunların tərkibində komando hərbi birləşmələri yaradıldı. Azərbaycan prezidentinin səsləndirdiyi fikirlərdə də, yəni silah arsenalının gücləndirilməsi, yeni raket sistemlərinin və pilotsuz uçuş aparatları texnologiyalarının Azərbaycana gətirilməsi, satın alınması istiqamətində işlərdə ordumuzun daha da güclənməsi və ölkəmizin müdafiə potensialının artırılması istiqamətində əhəmiyyətli addımlar olacaqdır. Azərbaycanın apardığı uğurlu iqtisadi siyasət də ən yeni silahların, texnikaların alınmasına geniş imkan yaradır. Dövlət ordu quruculuğuna böyük vəsaitlər ayırırsa, bu, milli təhlükəsizliyimizi ən yüksək səviyyədə təşkil etməyimiz deməkdir. Sərhədlərimizin müdafiəsində mövqelərimizi tam möhkəmləndirmişik və Ermənistanın hansısa boşluq tapmasına şərait belə yaradılmır. Strateji yüksəkliklərdəki mövqelərimizi günü-gündən gücləndiririk. Laçın istiqamətində sərhəd buraxılış məntəqəsinin yaradılması da Azərbaycanın iradəsinin göstəricisi oldu. Bugün Azərbaycan ordusu müstəqillik tariximizin ən güclü ordusudursa, onun formalaşmasında əsaslı rolu olan Ulu Öndər Heydər Əliyevin bu istiqamətdəki fəaliyyətini xatırlatmaqda fayda var. Azərbaycanda peşəkar zabit təbəqəsinin yaradılmasında çox vacib rol oynayan Naxçıvanski adına hərbi məktəbin yaradılması elə ilk növbədə müasir ordumuzun sağlam təməli oldu.